Axşamınız xeyir olsun, dəyərli izləyicilər. İqtisadiyyat xəbərləri efirdədir. Studiyada Günel Nazim qızı. Keçid alaq qısa xəbər başlıqlarına. Azərbaycan Beynəlxalq Bankı nizamnamə kapitalını 80% artırır. Masallıda ilk dəfə tütün satışına başlanıldı. Qazaxıstandan 3,2 milyon dollarlıq buğda alınıb. İndi isə daha ətraflı. Bu ilin sonuna qədər Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinin nizamnamə kapitalı 500 milyon manat və ya 78% artırılacaq. Bu barədə bankın idarə heyətinin sədr müavini Elmir Həbibullayev bildirib. Onun sözlərinə görə kapital artımı ilə bağlı bankın səhmdarlarının fevralda qəbul etdiyi qərarın yaxın 3 ay ərzində icra edilməsi nəzərdə tutulub. Bunun nəticəsində Azərbaycan Beynəlxalq Bankının nizamnamə kapitalı 1 milyard manatı keçəcək. Xatırladaq ki, Azərbaycan Beynəlxalq Bankı 1992-ci ildə yaradılıb. Bu il Masallı rayonunda ilk dəfə əkilmiş tütünün satışına başlanılıb. Rayonun Qızlağac, Xırmandalı, Şərəfə və Qarğalıq kəndlərinin ərazisində 11 hektar ərazidə əkilmiş tütün qurdularaq Şəki Tütün Fermentləşdirmə Zavoduna təhvil verilir. Tütün satışında Xırmandalı kəndinin məhsul istehsalçıları fərqləniblər. Zavoda təhvil verilmiş 4,7 ton məhsulun 2,4 tonu məhz onların payına düşür. Kəndin sakinləri növbəti ildə 60 hektar sahədə tütün əkməyi qərarı alıblar. Qeyd edək ki, zavodda qurudulmuş tütün məhsulunun birinci növü 2 manata, ikinci növü isə 1,7 manata qəbul edilir. Oktyabrın 5-də Digital Marketing Konferansın spikerlərlə növbəti görüşü keçirildi. Sujet izləyək. Görüş zamanı spikerlərin müraciət videoları hazırlandı. Xatırladaq ki, Digital Marketing Konferans bu il artıq ikinci dəfə keçiriləcək. 500 nəfərlik zalda keçirilməsi nəzərdə tutulan konferansda marketing mütəxəssisləri bir gün ərzində rəqəmsal marketing keyslərini müzakirə edəcək, yeni texnologiyalardan danışacaqlar. 5 noyabr Badamdar Oteldə keçiriləcək rəqəmsal marketing tədbirində 15 nəfərədək yerli spiker iştirak edəcək. Bildiyiniz kimi biz hər il digital marketing konferansı edirik. İlki keçən il olmuşdu Diplomatik Akademiyada. Bu il isə biz Badamdar Oteldə 5 noyabr tarixində yığışacağıq. Təxminən 15-də yaxın spikerimiz var. Müxtəlif sektorları əhatə edir və biz bu il planlaşdırırıq ki, hardasa 300-dən çox şirkətin 500-dən çox əməkdaşı iştirak edəcək bizim tədbirimizdə. Siz bilirsiniz ki, hər il müxtəlif trendlər olur marketingdə, reklamda. Yəni digər sahələrdə də həmçinin. Bu ildə biz digital ümumiyyətlə özü sektor olaraq trenddir. Ona görə də biz elə digital sahədə panellər etməmək qərarına gəldik və spikerlərin tək çıxışlarından onların öz mövzularını trendləşməsini, trendə uyğun seçməsini xahiş etdik. Bu gün isə sizin özünüz də yəqin ki, çəkilişlərdən gördünüz ki, biz forma qədər formun kontentini, keyfiyyətini daha da yüksəltmək üçün spikerlərlə, təşkilatçılarla mütəmadi görüşlər edirik. Və o bu gün də həmin görüşlərdən bir qismi idi. Biz spikerlərin öz mövzuları, özləri haqqında məlumat verməsini və öz mövzularını iştirakçılara, gələcək iştirakçılara təqdim etməsini xahiş etmişdik. Onlar da iştirak elədilər bir çoxsu və ümumi prosesləri də biz müzakirə elədik və bütün bunların hamısı dediyim kimi son anda 5 noyabr tarixində çox keyfiyyətli kontentlə o həmin tədbirdə iştirak edənlərə faydalı olmaq üçündür. Bizim keçən il dediyim kimi 300-ə yaxın şirkət iştirak eləmişdi. Biz bu il minimum o qədər gözləyirik şirkətin iştirak eləməsini. Gözləntilərimiz ondan ibarətdir ki, biz əslində bu proyektin özü biznes proyekt deyil. Bu sektorun inkişafı adına atıb bir qrup şəxs tərəfindən, yəni bizim özümüz müxtəlif şirkətlərdə çalışan şəxslər tərəfindən könüllü olaraq ərsəyə gətirdiyimiz bir tədbirdir. Gözləntilərimiz əsas ondan ibarətdir ki, insanlar gəlsinlər, bu çətin dövrdə özlərinin təcrübələrini paylaşsınlar və o paylaşdıqları təcrübədən orada iştirak edən iştirakçıların bir çoxu öz işlərində, öz şirkətlərində tətbiq eləyərək özləri üçün də fayda götürsünlər. Yəni ən böyük gözləntimiz odur ki, orada çıxış edən mətnlər, çıxışlar, insanlardan hamı faydalana bilsin və bu nəticədə onlar faydalanarsa sektor öz-özlüyündə böyüyər, inkişaf eləyər və o da bizim ölkəmizin iqtisadi inkişafına da təkan vermiş olar. Yəni o inkişafda bizim də bir payımız olar və əgər belə olarsa nə gözəl bizə. Oktyabrın 5-də Rahat Marketlər Şəbəkəsi Xalq Günü yarmarkasına start verib. Yarmarka hər həftənin 3-cü günü marketin Bakı və Bakı ətrafı filiallarında keçiriləcək. Sujet izləyək. Və
25 oktyabr tarixində Rahat Marketlər şəbəkəsi Bakı və Bakı ətrafı bütün filiallarında Xalq Günü yarmarkası təşkil edib. Yarmarkada 3000 müxtəlif çeşiddə məhsulların qiymətində endirim və hədiyyəli aksiyalar tətbiq edilib. Yarmarkada marketlər şəbəkəsi endirimli və hədiyyəli aksiyalarla müştəriləri sevindirib. Gözəl qulluq eləyirlər, hər şeyləri gözəldir. Qiymətlər də ki, münasib qiymətlərdir. Münasib qiymətlərdir. İnki zamanaya görə münasib qiymətlərdir. Belə yarmarkalar millətimiz üçün xeyirli olsun, yavaş-yavaş az da olsa qiymətlər münasib olur. Onda keçirmək lazımdır ki, cəmaat dolansın. Hər şey yaxşıdır. Həmişə hər şeyi burdan alıram. Xidmətlər də əladır. Bütün satıcılar gülər üzdülər. Hər şey çox yaxşıdır. Qeyd edək ki, marketlər şəbəkəsi hər həftənin 3-cü günü Bakı və Bakı ətrafı bütün filiallarında Xalq Günü yarmarkası təşkil edəcək. Təşkil edilən yarmarkaya hər kəs dəvətlidir. Xüsusi olaraq pərakəndə az sayt üçün Təranə İbrahimli, İskəndər Sadıqzadə. Bu ilin yanvar-iyul aylarında Qazaxıstandan Azərbaycana 3,2 milyon dollarlıq buğda idxal olunub. Bu da Qazaxıstandan nəzərdə tutulan buğda idxalının ümumi həcminin 73%-ni təşkil edir. Bu barədə Azərbaycanın energetika naziri Natiq Əliyev bildirib. Onun sözlərinə görə bu il Azərbaycanla Qazaxıstan arasında ticarət dövriyyəsi 31% artıb. Azərbaycanda illik buğda istehsalı 1,7 milyon dollardır. Taxılı olan 1,3 milyon tonluq əlavə tələbat isə Rusiya ilə yanaşı Qazaxıstan hesabına ödənilir. Azərbaycanla Qazaxıstan arasında ticarət dövriyyəsinin həcmi 2016-cı ilin yanvar-avqust aylarında 91 milyon dollar olub ki, bu da 2015-ci ilin analoji dövrü ilə müqayisədə 31% çoxdur. İxrac 16 milyon dollara, idxal isə 75 milyon dollara çatıb. Ötən ilin eyni dövrü ilə müqayisədə ixrac 76%, idxal isə 25% artıb deyə nazir əlavə edib. New York fond birjasında Twitter sosial şəbəkəsinin səhmləri 9% ucuzlaşıb. Hər səhmin qiyməti 22,58 dollar olub. Twitterin satın alınmasında Salesforce, Microsoft və Verizon şirkətlərinin satın almaqda maraqlı olduğu bildirilir. Bloomberg-in qiymətləndirilməsinə görə Twitterin bazar qiyməti 16,7 milyard dollar təşkil edir. Bugünə olan xəbər buraxılışımız sona çatdı. Sağ olun, salamat qalın.